Real televiziyası Moskvadan xəbər verir. Rusiyanın Ukraynada başlattığı xüsusi hərbi əməliyyatlar davam edir. Bugün də hərbi əməliyyatların gedişi ilə bağlı rəsmi Moskvadan bir sıra açıqlamalar var. İlkin olaraq Rusiya Müdafiə Nazirliyinin son açıqlamalarını diqqətinizə çatdırmaq istərdim. Rusiya Müdafiə Nazirliyinin bugünkü açıqlamasında qeyd olundu ki, son sutka ərzində Donetsk istiqamətində gedən döyüşlərdə Ukrayna tərəfi 400-ə yaxın hərbçisini itirib. Bundan əlavə Rusiya Müdafiə Nazirliyinin bugünkü açıqlamasında o da qeyd olundu ki, son 24 saat ərzində Ukrayna ordusunun 4 silah sursat və 1 hərbi texnika anbarına da raket zərbələri indirilib. Rusiya Müdafiə Nazirliyinin bugünkü açıqlamasına əsasən qeyd etmək olar ki, son 24 saat ərzində intensiv döyüşlər Donetsk, Kupriyansk, Krasnolimansk və Artyomsk istiqamətlərində gedib və nəticədə Rusiya silahlı qüvvələri Artyomsk şəhərinin qərb hissəsində bir neçə binanı nəzarətə götürüblər. Hərbi əməliyyatların gedişində iştirak edən Rusiyanın özəl hərbi şirkətdə olan Wagner'in rəhbəri Yevgeni Prigojin'dan da açıqlama var. Yevgeni Prigojin bugünkü açıqlamasında qeyd etdi ki, Rusiya Müdafiə Nazirliyi ilə razılıq əldə olunub və Wagner'in döyüşləri silah sursatla təmin ediləcək. Qeyd edim ki, 2 gün bundan əvvəl Wagner'in rəhbəri Yevgeni Prigojin açıqlama verərək qeyd etmişdi ki, silah sursat çatışmazlığından Artyom istiqamətində gedən döyüşlərdə Wagner çoxlu sayda döyüşçüsünü itirib. Rusiyada gündəm mövzu təşkil edən ikinci bir məsələ isə İkinci Dünya müharibəsində əldə olmuş qələbə ilə bağlı Moskvada qırmızı meydanda keçiriləcək hərbi paraddır və bu barədə Kreml mətbuat xidmətinin rəhbəri Dmitri Peskov açıqlama verdi. Dmitri Peskov qeyd etdi ki, hərbi parada hazırlıq davam edir. Və qeyd edim ki, Rusiya Federasiyasının prezidenti Vladimir Putin İkinci Dünya müharibəsində qələbənin əldə olmasında iştirak etmiş bir sıra ölkə rəhbərlərinə təbrik məktubu da göndərdi. Və bugün verilən məlumatı əsasən qeyd etmək olar ki, 9 mayda Moskvada keçiriləcək hərbi paradda artıq Qazaxıstan, Qırğızistan və Tacikistan prezidentləri iştirak edəcək. Nəzərə çatdırmaq istərdim ki, artıq Qırğızistan prezidenti Moskvadadır və bugün Kremldə Rusiya Federasiyasının prezidenti ilə iki tərəfli görüş də keçirilib. Dmitri Peskov həmçinin nəzərə çatdırıldı ki, artıq əninə halına alan hərbi paraddan sonra keçirilən Ölməz Alay xalq yürüşü isə bu il təxirə salındı. Səbəb olaraq Dmitri Peskov onu qeyd etdi ki, əsas təhlükəsizliyin təmin edilməsidir. Bu saatda çatdırmaq istədiklərim bunlardan ibarət idi. Realda qalın.